Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır kəsəbəsində, Masazır mərkəzində yeni təmirdən çıxmış gözəl bir həyətimizi təqdim edirik. Dəyərli izləyicilər, indi isə keçəyevin həyəti ilə sizləri tanış edək. Buyuruq izləyə bilərsiniz. Gördüyünüz kimi çox gözəl, sərləli belə bir həyəti var. Qarşı tərəfdə burda həyətində gördüyünüz kimi pisetka yığılıbdır. Evin tikintisi təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Evim qiyməti ilə bağlı hörmətli izləcilər, videomuzun irəliləyən dəqiqələrində biz sizin nəzərinizə çatdıracağıq ən əsas məlumatı. Sonə qədər izləməyə, kanalımıza abunə olun, buyurun. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Hörmətli izləcilər, gördüyünüz kimi geniş həyətan sahəsi var. Həyətanə 200 maşın tam rahat şəkildə keçir. Evimiz kürsüdən sonra və mərtəbə arası manolit betonla tikilibdir da qarşı tərəfdə gördüyünüz kimi evin arxasına keçmək üçün yol lazımdır tutulub və zirzəmsinin giriş qapısıdır evin giriş pləkanı ağlay daşlar üzrəndədir belə bir geniş həyət sahəsi var. Evimiz mərkəzi yola və ticarət mərkəzinə, bağçaya, məktəbə, məşrutbasa yaxın bir yerdədir. Yenə də evin xarici görünüşünü biz sizə təqdim edirik. Hörmətli izləyicilər, indi isə vaxt itirmədən keçəy evin daxili inəsilləri tanış edək buyuruq biz deyə bilərsiniz. Gördüyünüz kimi evin giriş dəhlizindəyik, dəhlizin girişindən sağda ikinci qapı məktəbə baxan pərakanamızdır. Pərakanamız mərmər daşla üzlənibdir və dəhlizin tavanıdır bu. Dəhlizin girişindən sağda burda qonaq otağımız yerləşir ilkcə. Sizlə də bu otağı ilə tanış edək, görürsünüz ki, çox səliqəli, işıqlıdır evdir. Gəlin nəzərimizə çatdıraq ki, evimiz mərtəbələrası monolit betondan tikilibdir. Qonaq otağının tavanıdır bu. Burada qarşı tərəfdə plakanın altında akladovka üçün yer nəzərdə tutulub və birinci mərtəbədə hamam otağımızdır. Döşəməsi istilik olmanı yığılıb. Hörmətli izləcilər, evimizin qiymətini nəzərinizə çatdıraq. Evimiz 120 manata deyil, real ancaq qiymətdə xüsusi endirim alacaq birinci mərtəbədə yerləşən mətbəximizdir bura. Mətbəxin gördüyünüz kimi evin arxa hissəsinə mətbəxdən çıxış qapısı nəzərdə tutulub. Bu belə bir geniş mətbəxi var. Mətbəxinin döşəməsi istifolla yığılıb, həmcənnə dəhlizimizin döşəməsində istifolla yığılıb. Hörmətli izləcilər, indi isə qalxaq ikinci mərtəbiyə otaqlarla sizləri tanış edək. Buyuruq izləyə bilərsiniz. Gördüyünüz kimi çox gözəl, geniş belə bir pilləkən var. İkinci mərtəbənin dəhlizidir. Burdan gördüyünüz kimi tavandan damağa çıxış qapı nəzərdə tutulub. İndi isə sizlər ikinci mərtəbədə hamam otağı ilə tanış edək. Gördüyünüz kimi geniş bir hamam otağı var. Hamam otağının tavanıdır. Döşəməsi istiqbolla yağılıb. Burada 3-cü mərtəbədə belə bir gözəl qonaq otağımız var. Bu da 3-cü mərtəbə otağıdır. Və burada da yenə bir Yataq otağımız var. Yenə də evin qiymətini nəzərinizə çatdıraq. Evimiz 120 min manatda deyilir. Yalan deyil, qiymətdə xüsusi endirim olacaq. Bu isə üçüncü yataq otağıdır. Və otağın tavanı bu.